السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبة الوحى. رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم صل على محمد وآل محمد واجل فرجهم واحشرنا معهم والعن اعداءهم اجمعين. صلى الله عليك يا ابا عبد الله وعلى المستشهدين بين يديك ورحمة الله وبركاته. سلام ديرم سيزي değerli arkadaşlar. Ve bugün İmam Həsən Əleyhissalatu Vesselam'ın mübarək doğum günü münasibetiyle sizleri təbrik ediyorum ve kutluyorum. Geçen söhbətlerimizde dedik ki, İmam Sadiq Əleyhissalatu Vesselam aklın ve cehlin ordularını, askerlerini insanlara tanıttırmış ve buyurmuştur ki, onları tanıyın. Onları tanısanız doğru yolu bulursunuz. Ve dedik ki, arz etdik ki, 75 tane əsker akla vermiş, 75 tane də cəhlə vermiş və onların isimlərinə işarə edirdik. 75 tanənin birincisi dedik ki, hayır ki, aklın veziridir. Onun qarşıdır cəhalətdir, cəhalətin də veziri şərdir. İman və küfür, imanın qarşılığı küfür olur. Tasdiq dedi ki, onun karşılığı inkar olur. Ve reca, ümit, karşılığı ümitsizliği olur, qunut. Arabcasında işare ediyoruz ki, bazen kitablarda böyle gelen de tanıyalım. Ve adil, adalet, haksızlık olur onun karşısı, cavur, zulüm. Ve rıza, zidduhu, səxət. Yani hoşnutluq, ama onun karşılığı hırçınlık. Ve şükür, zidduhul kufran, şükürün karşısı nankörlük, şükürsüzlüktür. Ve tema, yani burada temadan şey iyimseverlikdir, iyimserlikdir. Ve zidduhul yaz, yani insanlar olumlu düşünmək, Allah'la ilgili olumlu düşünmək, onun zidduhul için yaz ümitsüzlüktür, karamsarlıktır. Tevekkül, burada kalmış idik. Tevekkülün karşılığı hırsdır. Yani bir şeyi dünya malını ele getirmek için çok çaba göstermek aşırı. Ve şefkat, rəğfət, zidduha el-qasva, taş yüreklilik olur. Merhamet, rahmet, zidduha el-qadab, qəzəb oluyor. Ve ilim ziddi, cahil, bilgi ve bilgisizlik. Fəhm, onun ziddi homq, yani anlayışlılık. Zıddı ahmaqlıq, aptallıq. Vəl iffə, iffətlilik, şərəflilik. Zıddı təhəddüd, şərəfsizlik, rezillik, iffətsizlik. Zühd, yəni dedi ki, zühd bir şeyin olmaması anlamına gəlmiyor. Zühd, yəni ki, bir insan kalbində dünya sevgisi olmasın, kalbində bağlanmasın dünya malına. Onlardan sadəcə bir araç və vasitə gibi onları kullansın. Qarşısı, rəğbət, yəni dünya pərəstlik. Rifq, zidduhəl əl-xorq, xorq, yəni yumuşaqlılıq və sərtlik qarşıdır. Rəhbə, zidduhu əl-cürə, utanqaçlıq və utanmazlıq, cürət eləmək. Və təvazu, yəni təvazukarlıq, alçaq gönüllülük, ziddi kibir, kibirlilik, təkəbbür. Və tuəddə, zidduha ət-təsərru, yəni təmkinli olmaq və acelecilik. Helim zidduha əs-səfə, helim ağırbaşlılıq, onun zıddı olur ahmaqlıq, beyinsizlik, hafiflik. Səmt, suskunluq, sakin olmaq, zidduha əl-həzər, boşboğazlıq. İstislam, zidduha əl-istikbar, uysallıq və onun müqabili dikbaşlılıq.
Et-teslim ve zidduha eş-şek. Teslimiyet ve kuşku şek içinde olmak. Sabr ziddi ceza. Sabrın zıddı sabırsızlık. Es-sef zidduhu el-intigam. Şimdi hoşgörü, bir de onun zıddı intikam. Vel-gina zidduhu el-fagir. Zenginlikten maksat burada, yani kanaat etmek, kanaatlı olmak hazır bir zenginlikti demişler. Onun fakir yani yoksulluktan menzur burada açgözlülüktü mənim əzizlərim. Burada yine dediğim kimi bu bunları tanıyalım ki eğer tanıdığımız zaman o zaman askerleri tanıyanda onlardan cahilin askerlerden uzak durmak daha kolay oluyor. Və aklın askerlerini de elde etmek daha kolay oluyor. Şimdi sonra buyurdu ki bəs təzəkkür zidduha əssər hatırlatma onun ki təzəkkür etmək, qaflət etmək əzbərləmə yəni hefz onun ziddi uzaq deməli unutmaq unutkanlıq bu şeytandan gələn bir şeydir təəssüf yəni özləm bir kəsi özləmək onun ziddi qətiyyət və uzaqlaşma qunu qənaət ziddi hirs hirs dedi ki bir anlam var hirslənmək bizdə yanlışsa istənilir hirs əsəbləşmək anlamına gəlmək hirs bir şeyi dünya malını ələ gətirmək üçün də çoxlu çoxlu çaba göstərmək ki başqa bir şeylə qurban veriyor. Sadəcə fikri zikri o dünya malını ələ gətirmək olur. Bu buna deyirlər hırs, ehtiraz. Yardımlaşma, muasat, ziddi, mən, əsirgəmədir. Dostluq, yəni məvəddət, ziddi, ədavət, düşmanlıqdır. Sonra vəfa, vəfasızlıqdır, tamam mı? İtaat, isyankarlıqdır, məsiyyətdir. Boyun əymə, yəni xuzu, ziddi tətavuldur, ululanmaqdır. Səlamət, ziddi bəladır. Sevgi, hop, ziddi boğzdur. İmam Sadıq əleyhissalatu vəssalam buyuruyor, Həl-dinu illəl hubbi vəl-boğ. Yəni, din məhəbbətdən və nifrətdən başqa bir şey deyildir. Əsl kəlam budur. Tamam mı? Ki sonralar inşallah gələcəyiz, onları açarız Allahın izniyle. Sevgi və boğz. Doğruluq, onun yalan oluyor. Hak, batıl, güvenirlik, ihanet, ihlas, halis niyetli olmak, işten səmimiyyətlik, bulanıklık, ihlasın bulaşması, izzet-i nəfs, aptallık, zeka, kalın kafalılık, marifetin karşısı inkar, bir-birinin kusurunu örtmək, karşısı cəhlin askeri bir-birində kusur bulmak, bir-birinin qıyabında onlar barəsində iyi düşünmək, sağlam olmaq, amma onun qarşıda hilə ilə aldatmaq, sır saxlamağın zıddı sır ifşa etmək, namaza öyrən özən göstərməyin, namazı zayi etmək, Quran-ı Kerimdə də Məryəm surasında olması lazım, var ki, onların, o kötü insanların haqqında birkaç kəlmə buyurur Allahu Teala və şura buyurur ki, onlar namazı zayi etdilər və əza-u təla namazı zayi etmək. Nə anlama gəlir? Onu söz inşallah. Oruç tutmaq, oruçsuzluq, cihad, cihaddan qaçma, hac, yəni Allahla ahitləşmə deməkdir mənim əzizlərim. Onun zıddı ahdı pozmadı. Yanında konuşulanı korumaq, söz taşımaq birisindən o birisinə. Quran-ı Kerimdə var ki, o kəslər ki söz aparıb gətirirlər, onlar qarınlarında, onlar birbirinə od aparıb gətirirlər. Bu barədə ayələr var. Annə babaya iyilik etmək ki, çox önəmlidir mənim əzizlərim ki, onun zıddı annə babaya qarşı gəlmədir. Annə babaya iyilik konusunda
Baksanız Kur'an-ı Kerim'de nerede Allahu Teala çok yerde yani Allahu Teala kendisine itaatte bulunması tavsiye ederken yani bana karşı gelmeyin, bana ibadette bulunun, bana şerik koşmayın. Hep onu diyenden sonra buyur ve bin valideyni ihsana ve anne babanıza ihsanda bulunacak. Şöyle söylüyor. Hatta var ki eğer seni ata anan yani anne baban vaadar etsinler ki bana şerik koşmaya, sen onlara fela tutihuma itaat etmeyeceksin ama ve sahibhuma ma'rufa onlarla güzel kesineceksin. Uf böyle demeyeceksin diye var ayelerde. Hazret buyurur hadiste ki İmam Sadık aleyhissalatu vesselam eğer uf kelimesinden de eğer çok hafif bir kelime olsaydı Allahu Teala onu diyerdi. Bundan daha hafifi yoktu ki öyle buyurmuş Allahu Teala. Hatta bir hadiste var ki şimdi bir eğer birisi ki haktı, %100 haktı. Tamam mı? Allahu Teala'nın ibadetinde itaatinde bulunuyor ve anne babası ona karşı haksızlık yapıyor. Ona karşı zulüm ediyor ona. Ona zulüm ediyor, zulümde bulunuyor. Bu zaman çocuk eğer onlara baksa, sadece bakmak, nezere magiten, onlara böyle esebi şekilde baksa, onlara böyle hırslı şekilde baksa, Allahu Teala onun hiçbir amelini kabul etmez. Allahu Teala icazı vermiyor. Bakmıyor ki ona zulüm böyle ediyor. Olmaz. Her bir şeyin yolu var. Anne babaya karşı gelen sonuçta evde sonunda Allah'a karşı da gelir. Bunları bilmemiz lazımdı. Doğruluk, gerçekçilik, onun karşıtı riya. Bir hadis yadıma düştü benim ezberim. Şimdi Tevrat'ta, İncil'de bu eski kitaplarda gelmiş. Ama hadiste de getirmişler ki böyle gelmişti Tevrat'ta. Hazreti Musa'nın zamanında. Allahu Teala şöyle buyuruyor. Eğer birisi benim ibadetlerimi, itaatlerimi yapırsa bir kulum. Yani dört dörtlük hepsine hani, amel ediyor. Ama anne babasına demeli ak de. Ak valideyindi. Ak diyende bizde o ağ, üzüne ağ olmak diyende o ağ beyaz kelimesi değil, demek değildir. Üzüne karşı gelme, onlara karşı gelme. Olursa ben onu ak, kendime de ak olan yazarım. Ama eğer birisi benim ibadetimi, itaatimi o cür ki lazımdı yerine getirmiyor ama anne babasının hizmetindedir de ben onu bir be valideyn yazarım. Anne babasına iyilik eden diye ben yazarım ve kendime de ibadette bulunan gibi yazarım. Tamam mı? Ne kadar önemlidir benim ezberim. O yüzden anne babanızın eğer sağdılarsa Allah Teala ömürlerini uzun etsin. Eğer dünyadan gidiblerse Allahu Teala onlara rahmet eylesin. Onların kadrini bilin. Onların sadece olması belə sizlere yeter. Onların olması, onların duası, nefesleri sizlere yeter. Tamam mı? Maruf, emir bi maruf, onun karşıtı münkerdir. Örtünme, açılıp saçılma karşıtı. Təqiyyə etmək, sakınmaq, korunmaq, karşıtı yaymaq, pervasızlıq. İnsaf eləmək, insaflı olmaq, tərəfdirlik etmək, təəssüb eləmək. Adaleti insan koyacak karşıda. Eğer adalet onu göstərir ki, eğer nədirsə onun tərəfində olacak. Hoş geçinmək, azgınlık, saldırganlık, temizlik, kirlilik, haya, utanmazlık, itidal orta həddə olmağın həddi aşmaq, aşırılıq ya da təhdidə gitmək. Rahatçılıq, ama kalbin rahatlığına yürüyor. Meşakkat, kolaylık, zorluk, bereket, sağlık, esenlik, tükeniş, bela, zıddı. Dengeli olmak, dengeli olmamak, durmadan çoğaltma yarışında bulunmak. Hikmet, hikmetinki heva ve hevestir. Var ki hadiste, eğer bir kez okumuştu bunu önce de, demeli, aklının nurunu, hikmetini deyir, heva ve hevesiyle eğer söndürürse, ve o nasıl birisidir, bu barda demişti. Yani hikmetin karşıtı heva ve hevesine uymak. Heva ve hevesine uyan insan nefsinin hevasında ve hevesinde eğer peşinde koşarsa
O insandan hikmət bəkləmək olmaz. Hikmətli insan nəfsini yenən, nəfsinin idarəsi kəndi əlində olan insandır. Heç olmazsa 40 gün əgər bunu yaparsa, hikmət seçmələri qalbindən axar dilinə. Gələcək buyurur ki, Mən əxləsə nəfsəhu ərbəinə yəvmən, zəhərəllahu l-hikmətə min qalbihi alə lisani. Əgər birisi 40 gün, Peyğəmbər Efendimiz buyuruyor hədisdə, 40 gün əgər hikmətlə kəndini ixlaslı əgər edərsə, Allaha görə işlər görərsə, Allahu Teala hikmət çeşmələrini qalbindən gətirər dilinə. Buradan anlaşılır ki, hikmət hər bir şəxsin qalbində var. Onların sadəcə üstünü atmaq, pərdələri onları açmaq lazımdır, o kirləri təmizləmək lazımdır. Ki, Əmir Əl-Müminin əleyhissalatü vəssalam nəsil bəlağda buyurur ki, Allahu Teala peyğəmbərləri və əsallahu ənbiyəəhu və rəsulahu liyutirə ləhum dəfa'inəl ubud. Ki, onların vasitəsilə insanların qalblərində olan əqilləri, onların təmizləsin və onları qalblərindən çıxartsın. O əqil, akıl dəfinələrini, hazinələrini. Neysə, ağır başlılıq, vaqar, hafiflik. Vüqarı gəlib deyəcəyik, vüqar nə deməkdir? Bazıları vüqarı, vəqarı şimdi təkəbbür kimi anlaya bilir. Elə bilir, elə gəzirlər ki, məsələn, vüqarlı olmaq. Amma baxıb görürsən ki, vüqarlı olmağı təkəbbür kimi ola bilir. Böyüklük satılır. Halbuki şey öyle değildir. Ağır başlılıq deməkdir. Tamam, helimdən uyğun gəlir. Yerişində, duruşunda. Vüqarı əslən belə məna etmişlər ki, alimlər. Vüqar yəni bir iş görmədən öncə, yəni düşünmədən öncə, konuşmadan öncə, bir iş görmədən öncə düşünmək. Tamam mı? Hər bir işi yapmadan öncə düşünmək. Bu vaqardır. Amma onun ki, nə idi? Acelecilik, afetlik, məsələn. Mutluluq, bədbaxtlılıq, tövbə, günah. Tövbə yəni qayıtmaq. Günahdan qayıtmaq, artıq bir də bu günahı etməməyə özən göstərmək. Amma onun qarşısı nədir? Günahda israr etmək. Af diləmək, mağrur olub, af diləməmək. Diqqət və mühafizənin qarşısı ihmal etmək, hafifə almaq. Allaha yönəlib, şimdi yönəlib yakarma, yalvarma, yüz çevirib tənəzzül etməmə qarşısı, çalışqanlıq, tənbəllik, sevinç, üzün, Kaynaşma, ayrılık, cömertlik, cimrilik ve sonunda afiyet, onun ziddi, bela. İşte bunlar benim əzizlerim. Buyurur ki, Həzrət, bunların tümü, yani bu deyilen bu 75, bazen de sen 78 de olur ama bazen təkrarları nəzərə almasaq 75'dir. Bunlar ancaq bir nəbidə olur ya da nəbinin vəsilisində. Ya da Allah o kəslər ki, kalbini imtihan ederek, sınayaraq kötülüklərdən arandığı bir mümində imtihana Allahu qulubuhum lit-taqva öyle bir şey qalbın lil iman o şəxsdə toplana bilir ancaq. Ama diyor biz əhl-i beyti sevənlərdə bizim dostlarımıza gəlincə, müminlərə gəlincə onlardan heç bir kimsə yoxdur ki bunlardan bazısı olmuş, olmamış olsun. Muhakkak onlardan bazıları onun kalbində var. Ehsan olunmuş onun kalbinə və Böyləliklə get-gedə təşamülə doğru yol alır o bizi sevənlər və cəhalətin də əsgərlərindən yavaş-yavaş arınıyor. Bu məhəbbətin inşallah nurunda. Elə ki bu sürəc bir sürəc tamamlandıqdan sonra nəbilərlə, vasilərlə birlikdə, onlarla birlikdə ən yüksək mərtəbələrə ulaşır. İnşallah, inşallah. Əhl-i Beyt-i Müslümanı sevənlər. Bu dərəcəyə ulaşmaq üçün buyuruyor ki, Nə yapmaq lazımdır mənim əzizlərim? Aklı tanımaq lazımdır və əskərlərini tanımaq lazımdır. Cəhli tanımaq lazımdır və onların əskərlərindən uzaq durmaq lazımdır. Tamam mı? Sonra dua edir Həzrət buyurur ki, Allah bizi və sizi kəndi itaətinə və hoşnutluğuna ulaşmada başarılı qılsın. Bu hədis-i şərifi inşallah göz önünə alalım mənim əzizlərim. Bakalım o şeylər ki, Allahu Teala onu övmüş, aklın Askerlerinden karar vermiş, onları elde etmeye çalışalım ve cehlin askerlerinden de uzak durmaya çalışalım. Sonra hadiste var ki Hazreti Ebu Abdullah İmam Cafer Sadık Aleyhisselam'ın ravi diyor ki ben onu duydum ki Hazret şöyle buyurdu ki Allahu Teala ma kelleme Rasulullah
önce bunu buyurur. Kale ma kelime Resulullah sallallahu aleyhi ve aleyhi el ibade bi konhi egli. Şimdi Resulullah sallallahu aleyhi ve aleyhi hiçbir zaman kullarla, Allah'ın kullarıyla onun kendi aklının derinliğiyle konuşmamış. Niçin? Onların kapasitesine bakmış. Kapasiteleri ne kadarsa öyle konuşuyor. Sonra devamında şöyle buyuruyor. İnna Hazret şöyle buyurdu Peygamber Efendimiz sallallahu aleyhi ve sellem. İnna ma'aşiral enbiya umirna en nukellimen nase ala kadri ugulihim. Bizler hakikaten biz resuller, peygamber topluluğu bize emredilmiş ki Allahu Teala emretmiş ki en nukellimen nase insanlarla konuşsak ne kadar ala kadri ugulihim onların akıllarının alabileceği oranda kapasitede konuşalım onlarla. Tamam mı? Oysa ki Hazret eğer tam o konuyla eğer konuşsaydı, aklının konuyla, o zaman normal insanlar anlamazdı. Sonra başka bir hadiste diyor İmam Cafer-i Sadık aleyhissalatü vesselam öz babalarından sonra Hazreti Emir el-Mu'min aleyhissalatü vesselam'dan şöyle buyurur. Bu hadis de çok güzel bir hadis buyurur. İnnel kulubel cuhal testefizduha el-etma ve tertehinuha el-muna ve testa'liguha el-hada'i. Ne demeydi? İnsan Allah korusun cahil olarken cahilin kalbi şeytanların elindedir. Şeytanlar istedikleri kimi ora vesvese ediyor. Şimdi üç kademede gidiyor buyurur. Cahillerin kalplerine önce arzular, uzun uzadı arzular atar. Tamam mı? Vesvese o demek değil ki ancak kötü şeyler desin, ilk bağışta da kötü görünen şeyler. Öyle olsa insanların çoğu ondan uzaklaşır. İlk bakışta olabilir kötü görsenmesin. Uzun uzadı arzuları insanların kalplerine atarak, cahillerin kalplerine atarak onları yerinden oynatır. Tamam mı? Ondan sonra boş boş vaadeler, ümitler veriyor. Ve bu ümitlerle onları artık rehin alır onların kalplerini. Ve nasıl tuzağa düşürür? Artık velhede hudelerle ve onları müxtəlif hilelerle artık onları sonra avlayır ve eline çıkıyor. Bu üç mertebeyle, kademeyle cahillerin kalplerini şeytanlar ele geçiriyor. Ve başka bir rivayette var ki, şimdi Hazreti İmam Sadık Aleyhisselatü Vesselam'dan buyurur, Ekmelun nâse aglen ehsanuhum hulgen. Peki, insanların aklen en olgun olanı, en kamil olanı hangilerdi? Buyurur ki, ahlakı güzel. Bu kadar benim azizlerim, sizleri Allah'a tapşırıram. Allahu Teala bizleri, hepimizi Ehl-i Beyt Aleyhisselam'dan dünya ve ahiret ayrı salmasın. İmam Zaman Ağa'nın zuhurunda tecil etsin. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi seyyibine tahirin. Ve le'anatullahi ala a'daihim ecma'in minel ana ila kıyami yevmiddin. السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبة الوحي.